Bunu Fərmanın əgər hüquqi problemlərindən danışsaq, bəli, var təəssüf ki, və o problemlər onu göstərir ki, çox tələskin gənliklə hazırlanıb bu fərman. Birincisi, orada misal üçün aqrar kredit, açıq səhmdar cəmiyyəti, bank olmayan kredit təşkilatının adını tam göstərməyiblər belə. Bu da prezident fərmanları üçün qeyri-adi bir şeydir. Amma ən əsası, fərmanda yazılır ki, bu Azərbaycan Sənaye Korporasiyası Açıq Səhmdar Cəmiyyəti təsis edilsin, yaradılsın. Amma nizamnaməsi təsdiqlənmir. Və nizamnaməsi təsdiqlənmir. Əlavə də heç nizamnamənin hazırlanmasına dair heç bir göstəriş də yoxdur. Yəni bütün bunlar mənim üçün şəxsən belə bir nəticə, bir də deyirəm, əsas verir ki, çox tələskənliklə hazırlayıblar və sanki prezident administrasiyasının hüquq şöbəsi baxmayıb ona. Səbəb prinsip ki, aydındır, yəni fərmanda birbaşa göstərilir. Yəni biz hamımız bilirik ki, Azərbaycan Beynəlxalq Bankının neçə milyardlarla problemli kreditləri var idi. Yəni ki, kreditləri vermişdilər, həmin kreditlər də qayıtmırdı və həmin kreditlərin qaytarılmasını tapşırmışdılar həmin o bayaq adını çəkdiyim Aqrar Kredit Bank olmayan kredit təşkilatına. Yəni dövlət həmin kreditləri ötürmüşdü ona, öz növbəsində dövlət isə Beynəlxalq Banka 10 milyarddan çox pul verib buna görə. Həmin o aqrar kredit təşkilatı da indi o kreditləri qaytarmalı idi. Amma aqrar kredit nə edirdi? Aqrar kredit gedirdi həmin o problemli kreditlər üzrə borcluların olan qalan əmlakını əllərindən alırdı. Söhbət nədən gedir? Söhbət gedir onlara məxsus olan daşınmaz əmlaklar, obyektlər, müəssisələr alırdı onların əllərinə. Bəzən qanuni yolla, hətta qanunsuz yollarla da belə hallar da olub. Yəni məhkəmələr də ən təəssüf doğuran odur ki, məhkəmələr də həmişə aqrar krediti müdafiə edirdi belə işlərdə. İndi məntiqlə həmin əldə edilən əmlakı aqrar kredit bazara çıxarmalı idi və satmalı idi ki, onu pula çevirsin və dövlətin Beynəlxalq Banka çəkdiyi 10 milyarddan çox pulu dövlətə qaytarsın. Və biz də dəfələrlə deyirdik ki, aqrar kredit xalq qarşısına çıxıb hesabat verməlidir. Çünki Beynəlxalq Bankın xilasına sərf edilən pul bizim pulumuzdur. Yəni dövlətin puludur. Amma bunun əvəzində aqrar kredit həmin obyekt və müəssisələri satmırdı. Konkret idarə edilməsinə başlamışdı. Həmin o aqrar kreditin rəhbəri Məmməd Musayev o bütün o şirkətlərə təyin eləmişdi. Yəni əldə etdiyi o şirkətlərə, obyektə, qohumlarını, dostlarını, tanışlarını, yəni faktiki başlamışdı biznesə özü üçün. İndi isə prezidentin bu fərmanı ilə həmin obyektlər aqrar kreditin əlindən alındı və verildi Azərbaycan Sənaye Korporasiyasına. Fərq nədir? Bak, sual verə bilərlər ki, hə nə olsun da, yəni ki, Mamet'dən aldılar, verdilər o birisinə. Yəni bunun nədir fərqi? Fərq odur ki, bunu aqrar kredit idarə eləyəndə bunu daim bizə deyirdilər ki, müvəqqəti prosesdir. Yəni ta ki bazarda satacaq, amma biz bilirik ki, xüsusən də bizdə Azərbaycanda müvəqqəti olan kimi daim bir şey yoxdur da. Yəni elə bunlar hər şeyin adını qoyurlar belə. Amma indi Azərbaycan Sənaye Korporasiyası, yəni açıq-açığına etiraf edir ki, bəli, biz uzun müddətdir həmin obyektləri idarə edəcəyik və özəlləşdirməyəcəyik. Faktiki Azərbaycanda 100 il bundan əvvəl baş vermiş böyük Oktyabr sosialist inqilabının 100 illiyi dönəmində Azərbaycanda özəlləşdirmə əvəzinə
milliləşdirmə gedir indi. Yəni dövlət yenidən obyektləri özünə götürür və idarə etməyə başlayır. Bunun yaxşı və pis cəhətləri. Yəni prinsipcə dövlət də müəyyən obyektləri idarə edə bilər. Yəni bunda elə bir pis şey yoxdur. Ən əsası onu idarə edənlər savadlı olsunlar və dürüst olsunlar. Amma burada problem başqadır ki, nəticədə biz indi bilməyəcəyik ki, yaxşı bu Beynəlxalq Bankın problemli kreditləri qayıtdı mı və yaxud da qayıtmadı və yaxud qayıtdısa hansı məbləğdə qayıtdı? Əgər yəni biz deyiriksə dövlət orada 10 milyarddan çox pul xərcləmişdi, amma son nəticədə bizə indi deyirlər ki, hansısa obyektləri götürdü və bundan da qurtardı. Heç olmasa çıxıb desinlər ki, o götürülən obyektlərin qiyməti nə qədərdir? Və başqa sual da odur ki, həmin obyektlərin özəlləşdirilməsi məsələsi gündəmdə var ya yoxdur? Əgər yoxdursa, burada indi başqa sual çıxır ki, əmlak məsələləri dövlət komitəsinin də idarə edilməsində xeyli dövlət məsələsi var. O da illərlə saxlayıb, idarə eləyir, adını da qoyub ki, özəlləşdirəcəyəm də, özəlləşdirmir. Yəni, əgər bu məntiqdən çıxsa, onda gərək həmin o müəssisələri də əmlak məsələləri dövlət komitəsindən alıb versinlər elə bu Azərbaycan sənaye korporasiyasına və bu korporasiyası bir növ SSR-i vaxtında qosplan deyilən bir şey var idi. Bu korporasiya faktiki dönüb olacaq bax həmin o qosplan. Burada 3 səbəb var. Birincisi, həmin qurumların öz şəxsi maraqları, yəni özəlləşdirmə sərf etmir. Yəni, həmin müəssisələri idarə etmək sərf edir. Kimi istəyir, təyin edir, kimə oradan gəlir, götürür, qanuni, qanunsuz. Yəni, həm dediyim ki, misal üçün o aqrar krediti götürüm də. Yəni, Məmməd Musayev hər yerə təyin eləmişdi, qohum tanışını. Və yəni, bir növ iş yeri idi onlar üçün. Eyni məsələ, əmlak məsələləri dövlət komitəsində də var. Yəni, faktiki Kərəm Əsanov hər yerə təyin edib də özünküləri idarə edir. Amma ki, özəlləşdirsə, o pul onun cibinə getməyəcək, axı, dövlətə gələcək də onu ona o tərif etmir. Bu birinci səbəbdir. İkinci səbəb odur ki, onlar hətta onu özəlləşdirmək istəsə belə onlara etibar yoxdur. Yəni, misal üçün, Kərəm Həsanovu götürmələr, tutaq, məgər biz hamısına danışırıq da, bir neçə obyekt var, dövlət obyekti var ki, özəlləşdiriblər, sahibkar gələb artıq pul qoyub, sonra Kərəm Həsanov onların əlindən alır onları. Müxtəlif səbəb, misal üçün, ən böyük nümunə mən bu yaxınlarda bilmişəm, çoxları da bunu bilir misal üçün, 8-ci kilometr qəsəbəsində bazar var, bazar. Həmin bazar özəlləşdirilib, sahibkar ora tələb olunduğundan da çox vəsait qoyub. Kərəm Əsanov sonra həmin o özəlləşdirməni təqib eləyib və sahibkarın əlini alıb. Yəni, belə şəraitdə ağlı başında olan adam özəlləşməyə gedir, əlbəttə yox, heç kəs gəlib ondan almır. Aqrar kreditdə vəziyyət ondan da pisdir. Yəni, Məmməd Musayevin xalq arasında adını hamı bilir. Bu, Şafqa Hamid deyirlər ona. Yəni, bu adama etibar yoxdur. Heç kəs onu almaq istəmir. Qiymət düşüb, pul da yoxdur bir tərəfdən. Qiymət düşüb. Bunlar da indi cürət eləyə bilmirlər bunları ucuz qiymətdə verməyə, çünki bir növ dövlət onların qarşısında plan qoyub. Tam dövlət deyir əmlak məsələləri komitəsinə ki, sən bu obyektlərdən bu qədər pul yığmalısın. O isə görür ki, bu pulu yığa bilməyəcək artıq. Və əgər yığa bilməsə, deyəcək, sən bunu vaxtında satsaydın, biz bu pulu yığacaqdı, sən bunu etmədin. Onun üçün satmır. Eyni ilə aqrar kredit də
vaxtı ilə gedibdir dövlət rəhbərinə deyib, bəli, mən Beynəlxalq Bankın kreditlərini qaytaracağım, belə eləyəcəm, elə eləyəcəm. İndi o obyektləri isə, mən bir də deyirəm, yəni Beynəlxalq Bankın 10 milyarddan çox olubdur problemli krediti. İndi bu heç oradan bəlkə də 3 milyardı da gedib indi o pul, yəni o əmlakla o pulu götürə bilməyəcək. Və mən hələ demirəm, orada da ola bilər ki, o obyektin onun keçməsində rəsmi tərəfi də olub, qeyri-rəsmi tərəfləri də olub. Yəni bu nöqtəyə nəzərindən o obyektləri satmaq da, yəni istədikləri qiymətdən sata bilmirlər. Həm də ki, belə deyək də, bu o qədər də gizli deyir ki, indiki şəraitdə pulu olan şəxslər, sahibkarlar, onlar Azərbaycana pul yatırmaqdan qorxurlar. Onlar üçün daha sakit yer Gürcüstandır, Türkiyədir, yəni mən belə deyim də, ən sadə variantları deyirəm. Ən pullular üçün isə Avropadır. Yəni buna görə bu günləri bu obyektləri satmaq artıq, həm də bunlar bilirlər ki, axı bu qiymətlərin, bu daşınmaz əmlakın, müəssisələrin, obyektlərin qiyməti ged-gedə daha da düşəcək və buna görə də heç kəs bundan sonra qiyməti düşəcək obyektə pul qoymaq istəmir. Məhkəmə islahatları ümumiyyətlə Azərbaycanda həyata keçirilməli olan bir nömrəli islahatlardır. Yəni bunu yəni mütləq etmək lazımdır. Çünki istənilən dövlətdə iqtisadi inkişaf oyun qaydalarına riayət edilməsindən asılıdır. Bu oyun qaydalarına riayət edilməsinin də yoxlanılması üzrə arbitr lazımdır. Yəni əgər biz indi Azərbaycanda hamının sevdiyi oyun hansıdır? Futboldur. Siz təsəvvür edin ki, futbolda hamı qabağa gedən bilir ki, hakim bir tərəfin xeyrinədir. Yəni, bu şəraitdə heç kəs oynamaz. Yəni, bizdə də bu günləri heç kəs də Azərbaycanda yəni, iş görmək istəmir. Çünki bilir ki, sabahlar məhkəməyə getsə, məhkəmədə istənilən qərar çıxarıla bilər. İstənilən. Bu baxımdan məhkəmə islahatları bir nömrəlidir, yəni qanunvericilik dəyişdirilməlidir, məhkəmələrin müstəqilliyi təmin edilməlidir, heç olmazsa iqtisadi məsələlərdə. Yəni budur birinci növbədə. Yəni heç kəs demir ki, Azərbaycanda dərhal nə hansısa bir böyük islahatlar olsun. Misal üçün, Birləşmiş Ərəb Əmirlikləridir, Singapur kimi dövlətlərdə siyasi azadlıqlar heç elə də inkişaf etməyib. Amma iqtisadi məqsələlərdə məhkəmələr tam müstəqildir. Və təsadüfü deyil ki, bizim sahibkarlarımız məhz Birləşmiş Ərəb Əmirliklərinə pul qoyurlar. Niyə bilir ki, sabahları məhkəmə onları müdafiə edəcək? Buna görə də bu günləri Azərbaycanda təəssüf ki, bu islahatların heç İzi tozu da yoxdur, yəni bu barədə ümumiyyətlə heç tanışmır ki, bu islahatlar aparılmalıdır və bu islahatlar getməyincə Azərbaycanda heç nə də olmayacaq, heç bir iqtisadi inkişafdan danışmaq olmaz.